Qisas antiterror əməliyyatından biri ötür. Azərbaycan Silahlı Qüvvələri tərəfindən Qarabağda qanunsuz erməni silahlı qüvvələrinə qarşı həyata keçirilən əməliyyatlar məhz Ermənistana növbəti xəbərdarlıq, ciddi cəza və cavab idi. Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri 10 noyabr 2020-ci il tarixli bəyanatın müddəalarını kobud sürətdə pozaraq 2022-ci il avqustun 3-də Azərbaycan ordusunun bölmələrinə qarşı terror təxribat əməli törətdi. Erməni silahlı birləşmələrinin əsas tapşırıqlarından biri isə təbii ki, taktiki və strateji əhəmiyyətli məntəqələrin nəzarətə götürülməsi, yəni yenidən işğal edilməsi, zamanı gəldikdə həmin istiqamətlərdən Azərbaycan ordusunun mövqeylərinə qarşı, ümumiyyətlə Azərbaycanın yaşayış məntəqələrinə qarşı hansısa tədbirlərin həyata keçirilməsi idi. Terror təxribat nəticəsində hərbi qulluqçumuz əsgər Anar Kazımov şəhid oldu. Bundan əlavə qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri Kəlbəcər və Laçın rayonlarının ərazisini əhatə edən dağ silsiləsində yerləşən 40 yüksəkliyini ələ keçirmək və orada yeni döyüş mövqeləri qurmağa cəhd göstərdi. Azərbaycan ordusu bölmələrinin keçirdiyi qisas cavab əməliyyatı nəticəsində 40 yüksəkliyi həmçinin Kiçik Qafqaz dağ sisteminin Qarabağ silsiləsi boyu Sarıbaba və bir sıra digər əhəmiyyətli hakim yüksəkliklər nəzarətə götürüldü. Ardınca bölmələrimiz tərəfindən əlverişli həddlərdə yeni mövqelərin qurulması və təminat yollarının çəkilməsi üzrə mühəndis işləri görüldü. Azərbaycan ordusu həmin gün, o avqust ayının 3-də həyata keçirdiyi əməliyyat nəticəsində Kiçik Qafqaz sıra dağlarında yerləşən, silsiləsində yerləşən bu yüksəkliklərə nəzarətə götürməklə Ermənistan ordusunun, erməni silahlı birləşmələrinin Qarabağdakı manevr imkanlarını məhdudlaşdırdı və bununla da Azərbaycan silahlı qüvvələri faktiki olaraq Şuşadan sonra, Şuşa və Fərruxdan sonra Fərrux yüksəkliklərindən sonra Qarabağdakı, Qarabağın həm Şuşa rayonu, həm Xocalı rayonu ərazisində yerləşən ən strateji əhəmiyyətli məntəqələri nəzarətə götürə bildilər. Nəticədə qanunsuz erməni silahlılarının canlı qüvvəsi məhv edildi və yaralandı. Həmçinin bir neçə D-30 haubitsası, hərbi nəqliyyat vasitələri və xeyli sayda döyüş sursatları məhv edildi.